Biz isə keçirik tarixdə bugün yaşananlara 15 may tarixi hansı hadisələrlə yadda qalıb yeri gəlmişkən bugün Beynəlxalq Ailə Günüdür. Təbrik edirik bu münasibətlə hər birinizi. Əsil ailə olanları, ailə olmaq istəyənləri, yeni ailə quranları və bərabər bugünə bir nəzər yetirək bütün günə doğru ailəsi olaraq. Sonra qayda studiyaya. May Beynəlxalq Ailə Günüdür. Birləşmiş Millətlər Təşkilatının qərarı ilə bütün dünyada qeyd olunur. Beynəlxalq Ailə Gününün təsis edilməsində əsas məqsəd dünya ictimaiyyətinin diqqətini müasir ailə ilə bağlı problemlərə cəlb etməkdir. Əgər işin çoxluğundan, gündəlik qayğıdan ailənizə vaxt ayıra bilmirsinizsə, bu da sizə bəhanə. Gedin ailə üzvlərinizlə bir yerdə deyin, gülün, əylənin. Uşaqlarınızı Mickey Mouse-la əyləndirib ailənizlə McDonald's-a üz tuta bilərsiniz məsələn. Axı bu gün onlar üçün də əlamətdardır. 1928-ci ilin bu günü Mickey Mouse personajının, 1940-cı ilin 15 mayı isə McDonald's-ın yarandığı gündür. İndi dünyanın bir çox ölkələrində bu brendin böyük işıqlı M hərflərini görmək olar. Gülməli olsa da hətta bunu metronun M-si ilə qarışdıranlar da olur. Metrodan danışmışkən, Moskva metrosu 1935-ci ilin bu günü istifadəyə verilib. Dünyanın ən böyük metrosu Yosif Stalinin göstərişi ilə tikilmişdi. Yaratdıqları kimi məhv etməyi də bacaran Stalin dövrünün təqiblərinə məruz qalmış Axund Məhəmməd Pişnəmazadədən də danışacağım sizə. Danışma səbəbim də 1853-cü ilin may ayının 15-də dünyaya gəlməsidir. Amma bu tarixdə doğulan hər kəs tarixə düşə bilirmi? Yox. O köhnə üsulla işləyən ali məktəbləri bağlayıb yeni tipli məktəblər açması ilə bu şərəfə nail olub. Gəncədə bünövrəsini qoyduğu Məktəb-i Xeyriyyə adlı təhsil ocağında imkanı olan hər bir uşaq istər şəhərli, istərsə də kəndli təhsil ala bilirdi. Düzdür, o vaxt təhsili olan maraq o qədər də böyük deyildi. Hələ də xanımların təhsillə məşğul olması çox qəliz məsələ idi. Şükür bu günümüzə. İndi xanımlar nə oxumaqda, nə də vəzifə sahibi olmaqda kişilərdən heç də geri qalmırlar. Madeleine Albright-ın adını çəkmək kifayət edir. 1937-ci ilin bu günü dünyaya gəlmiş xanım siyasətçi uzun illər Amerika Birləşmiş Ştatlarının dövlət katibi kimi mühüm vəzifəni tutub. Amma dünya super gücünün xarici siyasət rəhbəri xanımlığını siyasət meydanında da göstərib. Ən vacib diplomatik mesajlarını bəzək əşyası, döş sancaqları ilə verirmiş. Xanım Albright-ın kolleksiyasını quşlar, böcəklər, kəpənəklər, ulduzlar, Amerika bayraqları və gül çiçək motivli bəzək sancaqları bəziyir. Hətta 2000-ci ildə Amerika Birləşmiş Ştatları ilə Rusiya arasında nüvə danışıqları zamanı Vladimir Putin danışıqların gedişatının Albright-ın hansı sancağı taxıb gəlməsindən asılı olacağını demişdi. Xanım siyasətçi də raket tutan qurğu şəklindəki sancağı taxır. Söhbət top tüfəngə gəlmişkən 1718-ci ilin bu günü Londonlu vəkil James Peckle icad etmişdi ilk avtomat silahını. Bizə isə avtomat çox sonralar gəlib çatdı. O vaxt hələ qoşallı tüfənglərin dövrü idi. 7 oğul istərəmdə göründüyü kimi. Həmin o 7 oğuldan biri Qasımı canlandıran Əbdül Mahmudovun da doğum günüdür. 25-dən çox filmdə rol alan sənətkar, 15-ə yaxın filmin də rejissoru olub. Bir də 15-ə yaxın filmin bəstəkarı olan Rauf Hacıyev var təqvimimizdə. 15 may 1922-ci ildə doğulan bəstəkar Azərbaycanın musiqili komediyasının inkişafında mühüm xidmətləri olub. Rəşid Behbudovun repertuarından Mənim Azərbaycanım mahnısı isə bəstəkarın ən çox populyarlıq qazanmış əsərlərindəndir.